Dedektif News'u dinlərsiniz. Qazax rayon sakini Qasımova Elnarənin şikayet ve taleplerine əhəmiyyət verməyən icra başçısının başı görəsən nəyə qarışıb? Qasımova Elnarə onun adına Qazax rayon Mənzil Kommunal Təsərrüfatı Departamenti şöbəsində maaş yazılsa da yazılan puldan xəbəri yoxdur. Acınacaqlı vəziyyətdə yaşayan sakinin səsinə kimlər səs verəcəkdir? Mən Qazax rayonu Qasımova Elnarə İskəndər qızı. Mən işdən azad olmuşam. 2 ildir işləmirəm, işsizəm. Kimsəsiz adamam. Anam yox, atam yox. Burada qalıram. Bax, bura mənim öz evimdir. Soyuqdur. Şəraitim yoxdur. Xahiş eləyirəm ki, Rəcəb müəllimə neçə dəfə gedib məlumat vermişəm, məktub yazmışam. Məktubun cavabı gəlməyib. Demişəm ki, Rəcəb müəllim, mənə kömək tarıq elə, kimsəsiz adamam. Qadir deyir ki, sən özün üçün ev düzəltdirirsən. Get düzəltdir. Demişəm ki, aynam yox, qapım yox. Yaxşı, düzəltdirmişəm sənə də işimi ver. Mən özüm işləyim, özüm özümü dolandırıb işləyim, evi zadı düzəltdirim. Qadir dedi ki, nə iş zad? İş zad yoxdur. Neçə dəfə getmişəm Rəcəb müəllimin yanına, mən təliyib. Döşümdən belə sən təliyib ki, çıx, çıx. Gənə gəldin mi? Sonra məktub yazdım 2 dəfə, 3 dəfə Rəcəb müəllimə ki, xahiş eləyirəm, kimsə sizə maaş köməkdarlıq eləyin. Qazımdır, şığımdır, sonra camsa desin. Aynamdır, bax bu dəqiqə mənim özüm soyuq, papa bax burada soyuqda yatıram. Xəstə adamam. Bu Sərxan müəllim, Sərxan müəllim məni işdən azad elədi. Qalxdım, getdim şeyə. Nədir? Qatı dedi ki, sən işdən azadsın. Dedim, nəyə, səbəbi nədir? Qatı ki, işləməyəcəksən, bəs salam. Hə, sonra mən gəldim evə, evə gələndə mənə zəng gəldi. Zəng gəldi ki, xanım, sizin adınıza pul var, nə tər siz işləmişsiniz, yuxarıdan gəldi ki, zəng ki, nə tər işləmişsiniz, işləyirsiniz, adınıza pul var. Dedim xanım, vallahi billah, mən bilmirəm, yox, da yox, ola bilməz, çıxardıq məni. Dedi, yox xanım, dedi, sən Allah bax. Mən buradan getdim, şeyə, bu kapitala. Kapitala gedəndə qatdı, dedi ki, xanım, dedi, sənin adına iş var, sənin adına pul var. Şeydir, mən də gedəndə dedi ki, sənin adına 300, vallahi 50 manat, 380 manat pul var. Dedim, nə tə, ola bilməz. Dedi, vallahi dedi, var. Mən o pulu çək götdüm, cavan bir dənə oğlan idi. Qol çəkdim, götdüm, gəldim. Sonra Rəcəb müəllimi bir də gələndə bu qazağı buraları yoxlayırdı. Gələndə dedim, Rəcəb müəllim, qabanı kəsim, dedim, salam Rəcəb müəllim, dedi, salam. Dedim ki, mənim imkanım yoxdur da, xahiş edirəm, mənə imkan, şey, qapım, pəncərəm yenə yoxdur. Dedi ki, özün üçün iş görürsən. Mən harada, neçə dəfə evi tikdirmişəm, sökürlər.